Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mərhum əməkdar artist Agün Bəylərin prodüseri Sultan Mustafayev Agün Bəylərin ölümündən sonra paylaşım edən Aynişan Quliyev ilə bağlı danışıb. Mətbuat az xəbər verir ki, prodüser Baku TV'yə bildirib ki, Aynişan üzr istəməsə onu məhkəməyə verəcək. Agün Bəylər xalqın sənətkarıdır. Aynişan ümumiyyətlə kimdir ki, Agün Bəylərin qızı üçün nəsə etsin. Əvvəla onu deyim ki, dövlətimiz sağ olsun və bu günə qədər hər şeyi edib. Ümumiyyətlə Aybəniz Haşımovanın Agün Bəylərə qarşı paxıllığı olub. Çünki ölkədə ilk şövkət ansamblını Agün yaradıb. Hər şeyi açsam nə Aynişan, nə də Aybəniz qalacaq.